Sevdamız əkilib susuz səhraya. Bitsə möcüzədir, bitməsə dəhşət. Sevdamız atılıb sanki dəryaya. Batsa möcüzədir, batmasa dəhşət. Sevgi çiçəyimiz solar səhrədə. Köməksizdir, batar, qalar dəryada. İstərəm mən səni qoca dünyada. Tapsam möcüzədir, tapmasam dəhşət. Boynu bükük, köməksizdir məhəbbət. Bacarmırıq edək kömək, mərhəmət. Edər bizə bir gün nifrət məhəbbət. Barışsa möcüzə, küssə də dəhşət. Buraxsan əlindən saf məhəbbəti. İtirsən qəlbindən xoş səadəti. Etsən mən yazığa yar xəyanəti. Dözsən möcüzədir, dözməsən dəhşət. Mizan tərəzini quran sən oldun. Məni bu dərdlərdən o dərdə qovdun. Məni haldan salan, yoran sən oldun. Qaçsan möcüzədir, qaçmasan dəhşət. Deyəsən sönübdür qəlbində ocaq. Mənsiz o könlündə nələr qalacaq? Sönsə sevgin daha alışmayacaq. Alışsa möcüzə, sönsə də dəhşət. Sevə-sevə ayrı qalmaq nə çətindir. Ürəkləri ayrı salmaq nə çətindir. Çəkməlisən bu həsrəti, qismətindir. Dözsən möcüzədir, dözməsən dəhşət. Söz vermirəm sən ömür boyu gözləyəm. Həsrətinə dözəm ya da dözməyəm. Möcüzədir səni sənsiz gözləyəm. Dözsən möcüzədir, dözməsən dəhşət. Deyəsən, məhəbbət əlindən gedir. Sənsizlik indidən məni incidir. Vasifi əcəlin caynağı didir. Ölsən möcüzədir, ölməsən dəhşət. Çox sağ ol, Vasif.